Statistika əsasən Azərbaycanda gün ərzində 28 nəfər koronavirusa yoluxub. İndiyədək isə ölkədə ümumilikdə 335521 nəfər koronavirusa yoluxub. Onlardan 329599 nəfər müalicə olunaraq sağalıb, 4963 nəfər vəfat edib. Rəqəmlər bunu deməyə əsas verir ki, artıq infeksiyaya yoluxmada azalma müşahidə edilir. Bunun isə əsas səbəbi təbii ki, vaksinasiya prosesi ilə bağlıdır. Xatırladaq ki, Azərbaycanda gün ərzində koronavirus əleyhinə 215 vaksin vurulub. Birinci mərhələ üzrə vaksinasiya olanların sayı 11, ikinci mərhələdə isə 204 nəfərdir. İndiyədək 2 milyon 989673 nəfər vaksinasiya prosesində iştirak edib. 7 saylı şəhər poliklinikasının şöbə müdiri Səbinə Həsənova sözlərinə görə vaksinasiya virusla mübarizədə böyük rol oynayır. Hazırda vaksin olmaq üçün poliklinikalara üz tutanların sayında çox alma var. Hal-hazırda poliklinikamızda bu günə kimi 19 minə yaxın əhali peyvənd olunmuşdur. Onlardan təxminən 11 minə yaxını artıq ikinci dozadan almış şəxslərdir. Yəni tam peyvənd olunmuş sayılırlar. Son günlərdə ümumiyyətlə peyvənddə gələnlərin sayında güclü artım hesab olunur. Bəzi günlərdə olub ki, poliklinikada hətta 400, 450 nəfərə yaxın insana peyvənd olunub. İndiyə kimi bizim poliklinikada istifadə olunan peyvənd e, Sinovac-ın peyvəndidir, 2 dozada vurulur. 1-ci dozadan 28 gün sonra 2-ci doza vurulur. Qidədəki Azərbaycanla koronavirusa qarşı vaksinasiya prosesinə bu ilin yanvarın 18-dən etibarən start verilib. Daha sonra bu proses mərhələli şəkildə davam etdirilib. Hazırda ölkədə CoronaVac, AstraZeneca, Sputnik V və Pfizer vaksinlərindən istifadə olunur. Dünya ölkələrində isə koronavirus yoluxma pik həddədir. Bu yöndə siyahə Hindistan, Braziliya və Amerika liderliyidir. Belə ki, Hindistanda gün ərzində 53 min, Braziliyada 44 min Amerika'da ise 4000'den çok insan koronavirüse yoluk olup